Salam dostlar, bugün sizlərlə bir yerdə 2026-cı il qəbul imtahanının birinci cəhdinə düşmüş informatika suallarının bir izahına baxacağıq. Yəni birinci 61-ci sualdan başlayaq. Bizim 61-ci sual elektron cədvəl, yəni Excel-ait belə bir sual verilib. Ümumiyyətlə Excel-dən düşə biləcək tipik suallar içərisində belə düsturların xanalara köçürülməsi zamanı alınan düstur sualları, yəni bunlar Excel-in ən məşhur sualları hesab olunur. Gəlin birinci baxaq. Deyir ki, değişik xanasına belə bir düstur yazılıb. Deyir bu düsturu Y3 xanasına köçürdükdə hansı düstur alınır? Gəlin neyniyək? Ən rahatı. Bizim demək, değişik xanamızda bizim düsturumuz necədir? Değişik xanamıza yazılıb ki, A, sabit 2, üstəgəl, bizim demək B3'ümüz üstəgəl, C1'imiz üstəgəl 2. Yəni bizim değişik xanamıza belə bir düstur yazılıb. Deyir ki, bunu Y3 xanasına köçürdək. Necə olacaq Y3 xanasına köçürdəndə? Baxın, D-dən E-yə neçə sütun gəlib? A, B, C, D, Y. Bir sütun buradan gəlinib. Bəs neçə sətr gəlib? Buradan da bir sətr gəlib. Demək, mən baxacam ki, A-nın üstünə bir dənə sütun gələcəm. A-dan sonra nə gəl? B sütunu. Amma 2 dəyişilməyəcək. Ümumiyyətcə, dollar işarəsi sabitlik işarəsidir. Yəni, əgər sətrin qabağında varsa sətrimiz dəyişmir, sütunun qabağında varsa sütunumuz dəyişmir. Yəni, dollar işarəsi bizdə sabitliyi göstərir. Burada da 2'nin qabağında, yəni sətrin qabağında olduğuna görə, deməli, mənim 2'm dəyişilməyəcək. Gəlin digərinə, burada da mənə deyir ki, demək B3. B3'ün qabağında dollar işarəsi var. Demək ki, B3'üm dəyişilməyəcək, yəni o sabit işarəsidir. Elə B olduğu kimi qalacaq, amma 3'üm dəyişiləcək. Çünki qabağında dollar işarəsi yoxdur. Nə qədər dəyişiləcək? Baxıram ki, sətrimdə bir vahid artıb. Demək, bu da olacaq məndə B4. Üstə gəlirəm. Baxın, burada S ilə 1. Hər ikisinin qabağında dollar var. Deməli, onlar hər ikisi dəyişilməyəcək. Olacaq S, dollar 1. Bizim 2'miz də olduğu kimi qalacaq, çünki 2 də bizdə dəyişilmir. Bu da olacaq üstəgəl 2. Deyək, bizim E3 xanamızda belə bir düstur yazılır. Yəni, variantlara baxaq. B2, B4, C1 plus 2. Şöyle 2 hardadır? Plus 2'miz demək. C variantı getdi. C variantı plus 3 yazılıb. Sonra A2 olmur. Demək, B2 plus B4 plus C1 plus 2. B variantı nəsə oxşuyur. D variantı deyil. Sonra məndə nədir? E variantı deyil. Demək, cavab B variantı olur. Sonra deyir ki, qiyməti neçə olar? Bu düsturun qiyməti neçə olar? Bir də bizdən bunun qiymətini istəyir. B2 xanamız bizdə 2'dir. B4 xanamız bizdə 4'dür. C1 xanamız bizdə 1'dir. Plus 2 gəlirəm. Bu deyir məndə 6, 7, 9. Demək, bizim cavabımız olacaq 61'də B variantı. Daha sonra gələk digər sualımıza. Digər yerində 61-ci suala. 61-ci sualımız deyir ki, demək, Python'da belə bir kod nümunəsi verilib. Alınmış nəticəni müəyyən edin. Gəlin baxaq buna da. Ümumiyyətlə, Python sualları qəbulun ən məşhur sualları sayılır. Ona görə Python'ımıza əsas diqqət etmək lazımdır. Burada def funksiyasından belə bir kod verilib. Ümumiyyətlə, məsləhətim həmişə def funksiyası veriləndə həmişə aşağını icra eləyin. Çünki aşağıda bir alqoritm yerinə yetirilir və alqoritm dəfələrlə təkrarlanır. Yəni, dövr getməyə çox ehtiyac olmur. Deyən, baxıram ki, aşağı isə bir də yuxarı. Biz belə ayıraq, birinci aşağıdan yuxarıya doğru müraciət eləyəcək. Deyir ki, demək, for k in, belə bir siyahı verilib. In o deməkdir ki, gəl siyahının bir-bir elementlərinə müraciət elə. Gələ bir dəfə mənim k-im olub birinci dövrdə 21. Bax, k-im birinci dövrdə oldu 21. Deyir, S bərabərdir U 21'ə. Bax, U artıq nədir? Mənim funksiyam. U, baxın, burada yuxarıda, defin içərisində. Demək, mən bu funksiyaya müraciət etməliyim. Baxın, U 21 ilə mən yuxarı qalxıram. A-ım məndə olur 21. Deyir, B bərabərdir STR A. STR bizim sətrə çevirən funksiyamızdır. Yəni, 21 bizim tam tipdədir, onu sətrə çeviririk. B də oldu məndə, demək, dırnaq içində 21. Reverse, sonra list onu neyinir? Listimiz onu bizi siyahıya çevirir. Yəni, bu bizim olacaq siyahıda 2 ilə, siyahıda 1'imiz
Reverse nə edir? Bunu tərsinə çevir. Yəni olacaq bizdə 1, bir də dırnaqda 2. Join bizdə siyahını sətrə çevirən funksiyamızdır. Bizim siyahımız verilib, sətrə çevirəndə də olacaq. Demək, B-imiz dırnaqda 1-dən 2. İndi mənə deyir ki, A-nın üzərinə int B-ni gəl. Baxın, A-yım 21 idi. Deyir, üzərinə int B-ni gəl. Int nədir? Tam tip. Yəni 21-in üzərinə 12-ni gəl. Bu deyirdi bizdə 33. Gəl mənə return elə 33-ü də qaytar nəyə? Baxın, bu esim oldu 33. Ümumiyyətlə, def funksiyası demək bu hissəsi nədir? Bu hissəsi mən birinci dövrdən bildiyim ki artıq, nəyə tuta bildim ki, birinci dövrdən artıq mənim neyinir? Defə göndəricinin ədədi tərsinə çevirib özü ilə cəmləyir. Bax, mənim def alqoritmim budur. Yəni, defin icrası budur. Neynədir? Ədədi yuxarıya ötürürəm. Həmin ötürdüyüm ədədi neynir? Həmin ötürdüyüm ədədlə tərsinə çevirir. Plus da özü ilə tərsini cəmləyir. Baxın, 21 ötürdüm, mən 33 qaytardım. Niyə 33 qaytardı? 21 ilə 12-ni cəmlədi, 33 qaytardı. Artıq mən birinci dövrdən bunu tuta bildim. Əgər ki, birinci dövrdən tuta bilirsinizsə, heç bir dövrə getməyə ehtiyac yoxdur. Sonra gəldirəm ki, S deyir ki, bunu STR-ə çevir. Yəni, dırnaq səndə oldu 33. Deyir ki, S count, S0, yəni S0-ımız nədir? 3. Count da sayır. Deyir sənin S0-cı element nədir? 3. 3-ün sayı nə qədərdir? 2-yə. Deyir, bərabərdir mi uzunluğa? Bizim uzunluğumuz da 2-nin özünə bərabər olduğuna görə deyir ki, bəli, 2 2-yə bərabərdir. Deyir, mənim if şərtim ödənir deyə, deyir ki, bunu cəmlə. Deyir, mən neynədim? 21-i götürüb birinci cəmlədim. Demək, 21-i götürdüm. Mən buradan nə anlayıram? Yuxarı hissə məndə ədədin özü ilə tərsini cəmləyir. Aşağı hissədə, bax, bu hissə biz nədir? Bu hissə deyir ki, sənin həmin yeni almış ədədində bütün rəqəmlər eyni rəqəmdirmi? Məsəl üçün 3. Bütün rəqəmləri 3-dür. Baxın, deyir ki, sənin 0-cı elementin onun uzunluğuna bərabərdir. Yəni, sənin ədədin, bütün alınmış ədədin birinci elementi, yəni 3, bütün uzunluğa bərabərdir. Yəni, sən ədədin 3-lərdən ibarətdir. Tutaq ki, əgər 32 olsaydı, sənin 3-ün 1-ə bərabər olmayacaqdır. Çünki sənin bütün ədədin rəqəmləri 3 olmayacaqdır. Yəni, bu mənə qısa dedi ki, neynə? Ədədi tərsinə çevir, onu cəmlə. Alınmış yeni ədəddə bütün rəqəmləri eyni rəqəmdirmi? Eyni rəqəmli ədəddirmi? Məsələn, gəl 56 ilə müraciət eləyək. İkinci dövrümdə K olur 56. 56-dan yuxarı qalxıram. Mən bilirəm ki, yuxarı neynir? Ədədin özü ilə tərsini cəmləyir. Amma yenə də dövrü gəlin gedək. A-yım burada olub bu dəfə 56. B-yim olur artıq STR. Yəni, dırnaq içində 56. Listim nə olur? Siyahıda. Demək, C-yim olacaq məndə 5 ilə 6. Reverse eləyəndə də olacaq 6 ilə 5. Bu da məndə tərsinə çevirəndə oldu 65. Bu isə neynir? 56 ilə 65-i cəmləyir. Yəni, A-yım məndə olacaq 56 plus 65-dən 121. Baxın, 121-i mən yuxarıdan aldım. Gəldim, neynədim? S-ə bərabər elədim. İndi mənə deyir ki, sənin, bunu STR eləyir daha sonra. Deyir ki, sənin bu 121-in S count'un 0-cı elementi nədir? 1. Burada 2 dənə 1 var. Deyir, həmin 2 dənə 1-in bərabərdir mi? Uzunluq nədir? 3-sə. Deyirəm, yox. Demək, neynədir? 56-ını cəmləmədi. Demək, yuxarı hissə ədədin tərsi ilə özünü cəmləyir. Aşağı hissə neynir? Baxır, görür ki, alınmış hissəmdə bütün rəqəmləri eyni rəqəmlidirmi? Məsələn, 33 eyni rəqəmlidir. Hamısı 3-dür. Amma 121-də eyni rəqəmli deyil. Birində 1-dir, biri 2-dir. Əgər taşı bu 111 olsaydı, şərt ödənilərdi. Demək, 56 mən cəmləməyəcəm. Demək, mən qısaca sansı ədədlər tapacam. Özü ilə tərsinin cəmi eyni rəqəmli olsun. Yəni, eyni rəqəmlərdən ibarət olur. Bax, 21-i götürdük, 56 olmur. Bax, 121-in tərsi də 121-dir. Elədi, məndə 242. O da alınmır. 77-nin onu da cəmləyəndə bütün rəqəmlər eyni rəqəmlə alınmır. Baxın, 34-dən mi alınır? 34-ün tərsi olur 43. 34 ilə 43-ü cəmləyəndə 77 alınır. Demək, bütün rəqəmləri eynidir. 34-ü götürdüm. Bir də mən 12-ni götürəcəm. Baxın, 12-nin tərsi ilə 31, cəmləyəndə də olur 21, tərsi də olur 33, cəmləyəndə də olur 33. 12-ni də götürəcəm. Başqa bu şərti ödəyən yoxdur. Bunlar da cəmi məndə eləyəcək 77, 67.
Demək, mənim də variantım olacaq B variantı. Bu tip sual bizim test toplarımızın içində də var idi. Demin 20 sınavında da bu tip sual var idi. O yüzden məsləhətim imtahanlara və mütləq şəkildə sınaq işləməyinizdir. Yəni mən şəxsən məsləhət görürəm və yüksək nəticə gətirənlərin də %90% sınaqları yüksək yazanlardır. Ona görə həmişə sınaqlara fikir verin, çalışın. Gəlin indi burada oldu B variantı. Gəldim 63-cü suala. 63-cü suala deyir ki, boş mətn faylı var. Aralarında bir boşluq olmaqla 250 dənə Apple, 150 dənə banan, 200 dənə kiwi sözləri yazılıb. Demək ki, bunu aparaq ora. Bu bizim demək Word, yəni mətn prosesoruna aid bir sualımızdır. Demək, backspace, delete əsas düşən tiplər sual sayılır. Demək, şərtimizi oxuyaq. Deyək ki, demək, bir boşluq qoyulub, 250 dənə Apple, 150 dənə banan, 200 dənə kiwi sözləri yazılıb. 250 dənə Apple-ın, deyək ki, 125 dənə Apple seçilərək backspace basılıb. Yəni ki, silinib. 125 dənə silinibsə, baxın, 500 dənə, dəqiqə, 500 dənə mənim Apple-ım idi. Demək, baxaq görə Apple-ımız neçə dənədir? 250 dənə Apple-ım idi. Deyir, onun 125-i backspace yenib. Demək, neçəsi qalıb? 125 dənə Apple-ım qalıb. Bax, bu qalandır. Apple məndə qalıb. Qalan hissəm 125 dənə Apple-dır. Bu qədəri qalıb. Deyir ki, demək, daha sonra deyir ki, banan sözlərin hamısı seçilib, Ctrl-X nədir? Kəsilmə. Demək, kəsiblər. Bütün banan sözləri kəsilib. Kiwi sözlərini isə hamısı seçilərək Ctrl-C və yeni səthdən Ctrl-V klavisi sıxılıb. Demək, 200 dənə kiwi sözü var idisə, Ctrl-C ilə Ctrl-V edilibsə, yeni 2 dəfə Ctrl-V-də, buradan 400 dənə yeni kiwi sözü alınır. Çünki, baxın, demək, 200 dənə kiwim var məndə. Bu isə, demək, məndə seçilib, bundan 2 dənə kopya eləyib. Demək, 200 bir dəfə eləyiblər, 200 bir dəfə eləyiblər. Demək, cəmi nə qədər? 600 dənə də kiwi buradan alındı. Demək, 600 dənə kiwi qaldı məndə. Demək, bütün əməliyyatlardan sonra deməli məndə 125 Apple, 600 dənə kiwi qalıb. Amma artıq məsələsi banan artıq Ctrl-Z X olunub deyə kəsilib artıq. Demək, Apple-da da 5 hərfli olduğuna görə, kiwi-də 4 hərfli olduğuna görə mənim Apple-ım demək 125 dənədir. 125-i vuracam 5-ə. Bu məndə eləyəcək demək. Bunun da üzərinə, demək 125-i vuracam 5-ə, onun da üzərinə gələcəm. Baxın, bunun da üzərinə gələcəm. Kiwi-də 4 hərflidir. Ondan da 600 dənədir. 600-ün 4-ə vurulması. Çünki məndə cəmini istəyir. Bu da məndə eləyəcək ümumi 3025 dənə kombinasiya. Hərf. Demək, bu da məndəki neçə hərf var? Demək, cavab da olur 3025 dənə. Yenildirəm, banan sözü Ctrl-X kəsmək deməkdir. Yəni, kəsilsin. Kəsiləndən sonra, əgər ki, Ctrl-V olsaydı, bəli, o yapışacaqdır. Arası bir onu yapışdırmaq olardı. Amma Ctrl-V elənmədiyi müddətcə, o silinmiş hesab olunur. Yəni, kəsilib. Yerdə qalan da məndə 125 dənə Apple-dır, 600 dənə kiwi-dir. Kiwi-də 4 hərf olduğuna görə 600 vurdum 4, üstə gəldi 125 dənə Apple, yəni 125 vur 5. Bu da oldu bizdə 63-cü sualımız. Sonra gəlir 64-cü suala. 64-cü sualda bizdə yenə Python sualıdır. Yəni 64-cü sualda baxaq. Bu dəfə iflərlə, else, alt-altı iflərimiz var bizim. Demək deyir ki, A-mız 45, B-miz 98-dir. Ümid son deyim ki, məsələn, 2 xətt bizdə tam bölmədir. Tam bölmə. Faiz işarəmiz isə bizdə qalıqlı bölmədir. Demək, 2 dənə xətt olsa bu bizə yəni tam bölmənə tam hissəni qaytar. Faizli bölmə o demək ki, sən bölmənə faizi qaytar. Gələm indi deyir ki, B nədir bizə? B 98, D 98. Tam hissə ilə 45-ə. Bunu da qalıqlı böl təzdən. Demək, 10-a. Bunu da böl 10-a. Demək, 48-in 45-ə bölünməsindən ümumiyyətlə bizim tam hissəmiz bilinir. Bu hissə yenə 2-dir. 2-nin də ona bölünə qalıq, yenə 2 qalır. Demək, mənim C-yim oldu 2. Deyir, A bərabərdirmi C-yə? Deyirəm, yox. A-mız C-yə bərabər deyil. Gələm də ona görə else qoluna. Else qolda ki, B-nin C-yə bölünməsindən, yəni 98-in 2-ə bölünməsindən qalıq 0-dır. Deyirəm, bəli. Deyir, C-ni bir vaid artır. C-yim oldu məndə 3. C-ni aldım 3. İndi deyir ki, B A-dan böyükdür.
Bəli, B-yim 98, A-yım deyilir 45. Deyirəm, bəli. Deyir, print elə onların cəmini. 45 ilə 98-in cəmini də məndə istəyir bu zaman. Baxaq görə bir də məsələyə təzdən. Demək, if demək, aynən deyir ki, C-ni, daha doğrusu A-nı deyir C-yə böləndə qalıq 1 eləyir. Baxın, bu şərti baxaq. Deyir, A-nı C-yə böləndə. A-yım 45-dir. Əsə bu şərtim düzdür. Bu şərtim düzdür. Mən bu böyüklük kimi gördüm. Gəmdən bu şərtimiz düzdür. Bizim çünki yuxarıdakı ifimiz else qoya düşməyə ehtiyac yoxdur. Deyir ki, demək, yuxarıdakı çünki ifimiz düzdür, birinci ifimiz. Deyir ki, A-nın C-yə bölünməsindən qalıq 1 eləyir. Bəli. Çünki A-yım 45-dir. Onu 2-yə böləndə qalıq 1 eləyir. Baxın, bu şərtim düzdür. Bu şərtim düzdür. Deyir, bir bərabərdir B-nin C-yə bölünməsindən tam hissə. Yəni 98-in 2-yə bölünməsindən tam hissə. Mən 98-i də 2-yə bölündə tam hissəmiz bizdə eləyəcək burada. 46. Mən 46, 49. Demək, mənim B-yim oldu 49. B-nin yeni qiyməti oldu 49. Sonra baxıram ki, məndən nə istəyir? B-ni 2-yə bölünməsindən qalıq 1-dir. Deyirəm, bəli. Çünki 49-u 2-yə bölündə qalıq 1 eləyir. B-ni bir vahid artır. Oldu məndə B 50. Deyir ki, indi else-yə baxmıram, çünki yuxarıdakı if ödəndi. Deyir, B, yəni 50, 45-dən böyükdür, deyir, bəli. Onda deyir, onları cəmlə. 50 ilə 45-i cəmləyirəm, cavab verir 95. Yəni, E variantı. Baxın, əsas buradadır. Ümumiyyətlə, if else arxarda verəndə, if ödənəndə else-ə baxılmır. Çünki yuxarıdakı if ödəndi artıq. Bu da oldu mənim 64-cü sualım, yəni E variantı. Yəni, baxaq, digər 65-ci sualım. Demək, deyir ki, HTML fragmenti verilib. Demək, verilmiş siyahıya əsasən hansı fikirlər doğrudur? Ümumiyyətlə, HTML-də kod fragmenti veriləndə, onlar ümumiyyətlə bizim nömrələnmiş. Necə yadda saxın? O nədir? Nömrələnmiş, ikinci hərf nədir? Ö. Yəni, o ilə Ö. Deyək, bu mənim nömrələnmiş siyahımdır. Bezi mənim nömrələnmiş siyahı olduğunu bildim mən. Daha sonra, mənə deyir ki, burada birincidə təyin etmə siyahısıdır və sonuncu element qalın şriflə yazılıb. B variantı nömrələnmiş siyahıdır, amma sonuncu kursiv, ümumiyyətlə sonuncu hərf bu məndə qalınlaşdırma deməkdir. Demək, baxıram, demək, nişanlanmış siyahıdır. Birinci element kursivlə səhvdir. Ümumiyyətlə, U-muz bizdə altdan xətt yazmaq üçündür. C variantı D variantı nömrələnmiş siyahıdır, sonuncu element qalından yazıb. Baxın, D variantı tamamilə doğrudur. Çünki nömrələnmiş siyahında bəli, onunla yazıb, onunla bağlanılıb. Funksiya sonuncu element bu, yəni kimya bold, yəni qalın yazıb. Demək, mənim 65-ci sualım olacaq. B variantı. Çünki burada nömrələnmiş siyahıdır və sonuncu elementi qalın yazılıb. Bu da oldu məndə 65-ci sualımız. Ümumiyyətlə, mən bu qəbul suallarını belə hissəsə çəkəcəm. İlk 5 suala baxdıq. Növbəti 5 sualda davamını çəkəcəm. Əgər siz də bizim abituriyent hazırlığı dərslərimə qoşulmaq istəyirsinizsə, buyura bilərsiniz. Tam şəkildə sıfırdan yeni bir qrupumuz olacaq 11-ci siniflər üçün. Həm 11, həm 10-cu sinif. Avqustun 15-dən başlayacaq inşallah. Əgər siz də informatika bazanızı yüzləndirmək istəyirsinizsə, sıfırdan başlayan dərslərimizə qoşula bilərsiniz. Həftədə 3 dəfədir. Ödənişdə 40 AZN-dir. Və ilk dərsimiz ödənişsizdir. Sınaq dərsidir. Buyurub qoşula bilərsiniz və qəbul suallarında hər birini hissə-hissə çəkəcəm 5-5.